Ölkəmizin ərazi bütövlüyü uğrunda şəhid olmuş insanların ailələrinin sosial müdafiəsinin artırılması istiqamətində tədbirlər davam edir. Bu tədbirlər çərçivəsində şəhid hərbi qulluqçuların və şəhid olmuş polis əməkdaşlarının vərəsələrinin birdəfəlik ödəmə ilə təminat proqramının icrası işləri davam edir. Qeyd edək ki, bu işdə şəffaflıq və vətəndaş məmnunluğunun tam qorunması məqsədi ilə bütün proses bir pəncərə prinsipi ilə həyata keçirilir. Əmək və Sosial Müdafiəsi Nazirliyindəki komissiya tərəfindən daha 227 şəhid hərbi qulluqçunun və polis əməkdaşının ibarət şəhidin 370 vərəsəsinin birdəfəli ödəmə ilə təmin olmasına da qərar qəbul olmuşdur. Həmin vərəsələrə birdəfəli ödəmələrin yaxın günlərdə deməli ödənilməsi təmin olunacaqdır. Yəni, həmin vəsait 11 min manat məbləğində birdəfəli ödəmə vəsaiti onların bank hesablarına köçürüləcəkdir və bu barədə onlara SMS vasitəsilə bildirişdə göndəriləcəkdir. Qeyd edim ki, ötən ilin noyabr ayından etibarən artıq birdəfəli ödəmələrin verilməsinə başlanmışdır və ötən dövrdə artıq 11.300 ədək şəhidin 16.764 vərəsəsini birdəfəli ödəmə ilə təminat işləri aparılmışdır. Yəni, birdəfəli ödəmə ilə təminat proqramı 92.1% artıq icra olmuşdur. Qalan 900 nəfərdən bir qədər artıq şəhidimizin vərəsələrində növbəti çay ərzində, yəni bu rübün sonuna dək başa çatdırılması nəzərdə tutulur.